Hürmetli kuzatuvçular, Bağat Hafta Sauda kanalına abunəçilər. Bugün 10. oktyabr 2024-cü il saudamız növbətdəki 2013-cü il işləb çıxarılan Cobalt avtomobili oldu. Maşınımızı yine ağamıza Bağat'a verdik. Nakt pula 97 milyon sop oldu. Təbrikliyiz ağa. Yaxşı günlərə bir xeyirli maşın olsun. Təbrikliyiz. Oldum ya, təbrik etdim. Maalesef. Təfsiyyə təhsil abunəçilər, razı mısınız? Təfsiyyə təmən, haqiqətən. Yaxşı maşınlar köbəkən. Ali mən nəsib etsin. Maladesə, təbrik ediniz. Büyürsün, xayırlı olsun, dövlətli olsun. Təbrik ediniz. Dostlar, güzət işlərinizi mümkün satqan maşını 2013-cü ilə işəb çıxarılan Cobalt-ımızdı. Bağata 97 milyon son pula verdik. 137 milyon pula verdik. Yani klasikası, toza, metanı var. Diyal səstəni de maşınımız. Zor əl, hakikaten 97 milyon sona satıldı. Bağata, nakt pula. Gəsəniz də maşınlarımız köp, hər kıl türdəki avtomobil lazım mövcud. Avtokredit, avtobarter, nakt pula əsasında sodan lazım mövcud. Gəlib sırayla zor sənə alada xərit qələ verəsə maşınlarımız. Bir mal gələ verəsə, rəhmət.